Bəli, ermənilər sərhəddə, eləcə də Rusiya sülh məramlılarının birbaşa nəzarətində olan hissələrdə təxribatlardan çəkinmirlər. Siyasi şərhçilər hesab edirlər ki, Azərbaycanın əldə etdiyi zəfərin diktə etdiyi şərtlər, yaratdığı reallıqlar heç bir halda dəyişməyəcək və buna cəhd edənlər daha acınacaqlı məğlubiyyətə düçar olacaqlar. Mütəmadi olaraq sərhəddə və Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərindəki təxribat birbaşa olaraq Ermənistan dövlətinin və cəmiyyətinin xislətindən irəli gəlir. Çünki Ermənistanda yalan və illuziyalara əsaslanan bir hökumət formalaşıb. Siyasi şərhçi Anar Əliyev hesab edir ki, son zamanlar sərhəddə baş verənlər Ermənistan cəmiyyətini sülh müqaviləsinin bağlanmasına hazırlamaq üçündür. Hesab edirəm ki, qısa bir müddət ərzində biz bu istiqamətdə adlan real addımların da şahid ola biləcəyik. Yəni, Ermənistan cəmiyyəti fakt qarşısında qoyulacaq ki, görürsünüz, biz dəfələrlə cəhd etdik, dəfələrlə təxribat törətdik, amma Azərbaycan ordusunun, Azərbaycan dövlətinin ən kiçik bir addımı ilə yenidən biz geri çəkilmək məcburiyyətində qaldıq. Bizim başqa variantımız yoxdur. Biz Azərbaycanla razılaşmalara, güzəşlərə getməliyik. Azərbaycan kompleks şəkildə məsələlərin həllinin tərəfdarıdır, amma Ermənistan sərhədin delimitasiyası və demokratiyası məsələsini sülh müqaviləsi ilə uzlaşdırmır. Politoloq Fərhad Məmmədovun fikrincə, sülh məramlıların nəzarətində olan bölgədə qanunsuz erməni silahlı birləşmələri təxribatlar törətməklə yenidən qərbdə olan dəstəkçilərinin bu məsələyə diqqətini çəkmək istəyirlər. Rusiya sülh məramlıları tam olaraq cəbhə xətti yarada bilməyiblər və yaxud təmas xətti yarada bilməyiblər. Onlar ancaq postlarda yerləşir. İkinci tərəfdə Rusiya sülh məramlılarının mandatı yoxdur və hələ də bu mandat Azərbaycan tərəfindən razılaşdırılmıyıb. Və nəticədə də bu Rusiya sülh məramlılarının bu mandatsız fəaliyyəti ilk növbədə Rusiyanın nüfuzuna xələl gətirəcək. Politoloqlar bu məsələlərdə əsas qınaq obyekti kimi Rusiya sülh məramlılarını göstərirlər. Çünki Azərbaycan üçün münaqişə çoxdan bitib. Məhz bunu əsas götürən siyasi şərhçilər ərazidə yerləşdirilən Rusiya sülh məramlılarını məsuliyyətli olmağa çağırırlar.